Xalq artisti Könül Xasiyeva dəvdəbəli evini nümayiş etdirib. Muğam ifaçısı oğlu Kazımın şəkillərini evdə müxtəlif yerlərdə çəkərək yayımlayıb. İfaçı bildirib ki, övladının ad günüdür. O paylaşımına canım övladım, hər zaman sağlam və evində ol. Bir gün gəlsin ki, tam sağlamlığına qovuşasan. Tanrım bütün balaları qorusun, xəstə olanlara şəfa versin deyə o sosial media hesabında paylaşdığı fotolarda qeyd edib.